Sizlərə Binə qəsəbəsi Məxmər çay evinə yaxın Sirab kafenin yanında birbaşa geniş məhəlləyə açılır qapı. 2 mərtəbə 6 otaqlı evimizin təqdimata gəlmişik. İşığı var, qaz sərqazı var, suda quyu suyudur. Bax belə tam təmir 2 mərtəbə evdir. 3 sotdan da artıq həyətyanı ərazidir. Arxasındadır, evin arxasında da bağ kimi yer təyin ediblər. Yəni bağı var. Həyətində adlı sanitar qovşağı, 6 dənə elə təkcə sanitar qovşağı var. Biri həyətdədir, 5-i də evin içindədir. Hər otağın adlı sanitar qovşağı var. Yerdən də 3-4 daş kürsülüdür. Belə. İndi evin daxili ilə tanış olaq. Bax, girdi belə bir koridor. Yer istipoldur, onu qeyd edirəm sizə. Sağda gözəl dizayna malik qonaq otağı. Gördüyünüz kimi TV stendinə qədər hər bir şey yığılıb. Gelirik burada arxada bir yataq otağı. Ən əsas qoşa daşdır, yəni onu qeyd eləyək. Mətbəximiz, mətbəxində yeri istipoldur. Buradan da evin arxa hissəsinə həm belə teras kimi eləyiblər. Kombi sistemi də çəkiblər, həm də arxa bağ kimi saxlanılıb. Bax, gördüyünüz kimi qəşəng bağlıq saxlayıb. Yəni türk evləri kimi də iki qapıdır. İki qapıdan girirsən, orada bağı. Bura qladovka kimidir. Sütun betonuna qədər, kəmərlərə qədər hamısı atılıbdır. Yəni beton kəmərlə tikilmiş evdir. Bir dənə sanitar qovşağımız buradadır. Belə duş kabin yeri də təyin olunub. Pilləkan beton pilləkandır. Gördüyünüz kimi qalxaq yuxarı ilə tanış olaq. Üzəri taxta işləməlidir. Pilləkanla qalxırsan, bir dənə burada sanitar qovşağıdır. Yəni sanitar qovşaqları boldur. Nəyə də olmasa bu evin hər yerində sanitar qovşağı var. Bu bir otaq, ikinci otaq, geniş ölçüdür. 6 otaqlı evdir, yenə qeyd edirəm. Bir dənə belə balkon hissədir. Qalxırıq. Daha doğrusu gedirik. Burada bir otağımız. Bu otağın da adlı belə sanitar qovşağı var burada. Keçirik bu otağımıza. Bu digər otağımız və burada teras hissəmiz. Gördüyünüz kimi balkon hissə. Otur çay iç. Yəni əsl almağa dəyən evdir də, ideal evdir. Dəyərli dəyərli izləyici, evimizin satış qiyməti videonun üstündə qeyd olunacaq. Buyurun tələsin Məxmər evinin yanında.